Kimya üzrə Nobel mükafatçısı Əziz Səncər Yunus Əmrə İnstitutunun Bakı nümayəndəliyində gənclərlə görüşdü. Gənclərlə baş-başa proqramı çərçivəsində baş tutan görüşdə Əziz Səncər müxtəlif universitetlərin tələbələrinin suallarını cavablandırdı. Görkəmli alim hazırda beyin xərçəngi müalicəsi üzərində çalışdığını qeyd etdi. Gənc çocukları bilim yapmaya teşvik etmek için geldim. Azerbaycanlı kardeşlerimi görmeye geldim. Bilim alanında şu an beyin kanserinin tedavisi konusunda çalışıyoruz. Çok zor bir konu ama o konuda çalışıyoruz. Bizim gibi bu konuda çalışan çok insan var. Ama biz kendi yeni buluşlarımız var ve onları takip ediyoruz. Yunus Əmrə İnstitutunun Bakı nümayəndəliyinin rəhbəri Səlçuq Qarakılıç bu kimi görüşlərin Türkiyə və Azərbaycan əlaqələrində əhəmiyyəti barədə danışdı. Türkiyə və Azərbaycanın akrabalık və qardaşlık hukukunun yanında artık stratejik bir müttefik olarak bilim və kültürdə işbirliklerini artırmaq və Türk dünyasının 2040 vizyonuna katkıda bulunmak için değerli hocamızı gençlerle bir araya getirerek onların hayat tecrübelerini arttırmak ve bilim üretmek, kültür ihracı için neler yapılmalı? Bu tarz soruların cevaplarını bulmaya çalıştık. Tədbirin sonunda Əziz Səncərin Elm və İnkişaf üzrə Aforizmlər kitabı alimin öz imzası ilə tələbələrə təqdim olundu.